Son vaxtlarda hiç istifadə edəmirik internetə görə, sonra sosial şəbəklərdə hamımız dolaşdığımıza görə elə də çox istifadə edəmirik. Gündəmdə olan hadisələr insanlara çatdı. Bence çok vacib şeydir. Təsə hər yerə çatırdı. Məsələn, mənə görə mətbuat çok güclüdür. Söz azadlığı falan, yani boş şeylərdir. Mətbuat daima xalqın arxasında qalmalıdır ki, xalq da söz azadlığına istifadə edə bilsin. Dünyadan, ölkədən bütün həqiqdən xəbərdarlıq edirdik. Bilinir ki, nə var dünyada, nə baş verir. Bütün bu hadisələr jurnalistikadan bizə keçir. Jurnalistlərin sayəsində bilmədiyimiz məlumatları bilirik, topluyuruq. Jurnalist qoruşun nədən əslanda göstərmək mənim və o barədə belə deyim də. Zəyvəm. Dünyada olan hər bir şeyi ortaya çıxartmağı, gizli olan hər bir şeyi, necə deyərlər, bizlərə, hər bir kəsə, yəni göstərir, canlı şəkildə göstərməyi.